Vətən gəlirik, düşmana göz dağı çəkə-çəkə gəlirik. Dəmir yumruqla əzə-əzə gəlirik. Vətən gəlirik, mənim vətənim bir yanın Zəngəzur mahalı, bir yanın Qarabağ mahalı, ortada gözəllik diyarı, mənim ana vətənim, gözəl Cəbrail, gəlirik. Mənim gəzdiyim yerlər Zəngəzur, Laçın, Kəlbəcər zonaları olub. Mən sürücü olmuşam. Həştat 7-8 yaşım var mənim. Düz 30 neçə ildir mən oradan ayrı düşmüşəm. Torpağımdan ayrı düşmüşəm. İndi Allah imkan verəcək ki, mən gedim torpağıma. Deyirəm, dağları gedəydik, o bulaqları görəydik. O qəlbidə olan bulağın adı nə idi ya? Söyüddü bulağı. Yox, söyüddü. Çoban bulağına gedirdik. İnşallah ki, o öz torpağımıza gedəcəyik, Allah qoysa. Süleymanov Əhməd Turaboğlu 1936-cı ildə Cəbrayıl rayonunun Böyük Mərcanlı kəndində anadan olmuşam. 1955-ci ildə ailə qurmuşam. Yoldaşım İsaqova Pəri Qara qızı, 9 evlad olub, onun 5-i oğlan, 4-ü qız olub. Oğlanın ikisini itirmişəm. Çünki o belə itirməyə, biri şəhid olub, Ağdam uğrunda gedən döyüşdə şəhid olub. Süleymanov Məhəmməd Əhmədoğlu 5 tank vurub. Nə qədər texnika məhv eləyib, bu krantam yoxcu olub. Çoxlu sayda canlı qüvvə məhv eləyib. Bunu yoldaşlar deyir, mən demirəm. Ulu Öndərin o dayanatı, o gözəl, uzun siyasəti nəticəsində, o dərin, uzaq görən siyasəti nəticəsində hörmətli Prezidentimiz İlham Əliyev xalqı birləşdirdi. Dilin tapdı, xal bir yumruq kimi birləşdi, torpağımızı azad elədi. Biz fəxr eləməliyik ki, İlham kimi bizim prezidentimiz var. Demişdim ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Demişdim ki, sülh yolu ilə mümkün olmasa, hərbi yolla bunu bərpa edəcək. Mənim çıxışlarım hər yerdə var, dərc edilib. Bu sözləri demişəm və buna əməl etmişəm. Arzum var ki, qaydım torpağa, vətən məni qəbul eləsən. Vətən məni qəbul eləsən, ilahı mənə ömür versə, gələcəm sənin sinəndə əbədi yatmağa gələcəm. Vətən məni qəbul eləsən, gələcəm sənin sinəndə əbədi yatmağa gələcəm.